axının sayı olsun dəyərli izləyicilər. Bizim bugünkü mövzumuz Azərbaycan dili fonetika 1-ci hissədən test toplusunu işləyəcəyik. İlk 11-ni sizə izah etmişdim. Növbəti 11-ni isə sizlərə çatdıracağam. Elə isə çox vaxt itirmədən testimizin izahına keçsiyid alağ. Deməli, dəyərli izləyicilər, ilk sual, eee, deməli bel olacaq. Bir də yaxınlaşdırım. Aha, uşaqlar, deməli Hansı cərgədəki sözlərdə uzun tələffüz olunan sait vardır? Ekran, sizdə ekran sözündə uzun tələffüz olunan sait varmı? Xeyr. Təbii ki, yoxdur. Ona görə A getdi. Əbədi, əbədi, əvvəl bu sözlərdə yoxdur. B də getdi. C variantını saxlayaq. D variantında əmi qızı burada heç uzanma yoxdur. E variantında isə ertə sözündə yenə yoxdur. Deməli nə oldu uşaqlar? Ədavət, a uzun tələffüz olunur. Ədalət, yenə a, ədalə və əlavə, yenə a uzun tələffüz olunur. Deməli doğru cavab C variantının elə özü oldu. Sual 13. Sözlərdən hansında iki uzun tələffüz olunan sait vardır? Leytenant yoxdur. Afərin. Burada bir dənə a uzanır. Bizdən ikisini soruşur dəyanətdir. Burda bir dənədir. Dəyanətdə a uzun tələffüz olunur. A variantında qiraət xana bir dənə a uzun tələffüz olunur. Amma variantında, e variantında belədir. Deməli tə Yəni transkripsiyada, yəni tərif bir ə belə göstərim ki. Ə uzun tələffüz olunur, bir də a uzun tələffüz olunur. Deməli, burada nə oldu? 2 uzun tələffüz olunan sait oldu. Belə dəyərli izlədicilər. Deməli, E variantı doğrudur. Sual 14. Açık incə dodaqla olmayan saitlərin zərgəsini göstərin. Uşaqlar, ilk öncə incə saitləri göstərəcəm. Deməli, e, ə, i, ö və ü. Son açıq saitləri göstərirəm. E, ə, ö. Ə, deməli, sonra isə, yəni bunların içərisindən bu birinci yazdığım E, ə, i, ö, ü nədir? Açıqdır. Ə, sonra uşaqlar. Daha doğrusu, nədir? İncə saitlərdir. E, Ə, Ö bu nöqtə içərisindən açıq olanlardır. Bu E, Ə-nin içərisindən isə dodaqlanmayan olanlar hansıdır? E və Ə-dir. Çünki Ö dodaqlandırandır. Deməli bizə axırda qalan nədir? E və Ə. Yəni doğru cavab e, Yəni doğru cavab nə oldu? E və Ə, yəni D variantı biraz böyük qaraladı uşaqlar. Mən bu proqramı o qədər də güclü düşdə də bilmirəm. Yəni D variantı oldu. Sual 15. Hansı sözlərdə uzun tələffüz olunur? Sait sözünü çıxdıq, Murad sözünü çıxdıq, telefon sözünü çıxdıq. Yerdə qaldı nə? Malik, a uzun tələffüz olunur, 1. Rütubət 2, u uzun tələffüz olunur. Eee, altıda fuzuli uzun tələffüz olunur, təbii də isə axırıncı i uzun tələffüz olunur. Deməli nə oldu? 1 2 6 7. Elə bir cavab varmı? B variantı doğru cavabdır uşaqlar. 1 2 6 7. Sual 16. Hansı sözdə u uzun tərəflə düzülür? Məhsul sözündə uzanma yoxdur. Qovun sözündə də yoxdur. Qulduda da yoxdur, musadada da yoxdur. Amma nümunə sözünü gəl biz yazaq. N, m. Burada i nöqtə, yəni uzun tələffüz olunur. Nümunə transkripsiyası belədir uşaqlar. Deməli, doğru cavab nədir? Nümunə oldu. Sual 17. Hansı sözdə i səsi uzun tələffüz olunur? Xizək sözündə uzanma yoxdur, inəkdə yoxdur, həzdində yoxdur, şəkildə yoxdur, amma xəzinə sözündə xəzinə, xəzinə bucür tələffüz olunur. Doğru cavab A variantıdır. Sual 18-ə baxaq. Sözlərdən birində uzun sait ikinci hecadadır. Uzun sait ikinci hecadadır. Əfsanə. Üz istəyirəm başdan başla. Xatirə. Burada 1-ci də olmaz. Sima. Sima. Burada 1-ci dədir. Yadigar. Burada da 1-ci dədir. Heyrətamiz. Burada 3-cüdədir. Amma əfsanə sözündə əfsanə A uzun tələffüz olunur. Deməli doğru cavab D variantı oldu. Sual 19. Sözlərdən hansının tərkibində dodaqlanan sait iştirak etmir? Dodaqlanan sait hansıdır? Diyr dodaqlanan sait iştirak etmir. Yəni u, ü, o, ö. Başlayaq. Onda dodaqlanan sait iştirak etmirsə bizdən dodaqlanmayanı soruşur. Ona görə biz içindəki olan dodaqlananları çıxaraq dodaqlanmayanları tapacayıq. Ü dodaqlanan da olmaz. Dövrətlər arası ö dodaqlanan da olmaz. Deməli qaldı nə, nə? 2 4 5. Doğru cavab elə E variantıdır. Bu qədər bəsitdir, yəni uşaqlar. Bəli, növbəti suala keçid alaq. Eee, deməli Növbəti suala keçid alaq. Deməli, belədir. 20-ci sual belədir. Uzun saitli sözləri zərfi göstərin. Statda uzun tələffüz olan yenə yenə böyük şey yazdım, yox ya, uşaqlar. Statda uzun tələffüz olan heçsənə yoxdur, rahatda heçsənə yoxdur. Kitabxanada heçsənə yoxdur, çınarda yoxdur. Deməli nə oldu? Cavab C-dir. Heç mən nə edirəm, uşaqlar? Heç bir sait axtarmıram, bir sait ağzımda tələffüz etməyə heç ehtiyac yoxdur. E variantında statda, D-də rahatda A variantında çınar və çəkicə sözündə yoxdur. B variantında da bina və kitabxana sözündə uzun tənəffüs olan yoxdur. Deməli nə qaldı? Bir dən C variantı qaldı. Sima, səmimi, natəvan. Deməli cavab C-dir. Sual 21. Uzun saitli sözləri cərgəsini göstərin. Həyat yoxdur. E, sonra isim yoxdur, mübtəda yoxdur, həzin yoxdur. Qaldı 1 2 5 6. Elə bir cavab varmı? Yox, üz istirəm 256 var mı? E variantı. 2 inşaat 5 növbə 6 mütəbər. Belə dəyərliz izlədicilər. İndi isə keçid alaq sonuncu 22-ci suala. Cərgələrdən birində bütün sözlərdə qapalı sait uzun tələffüz olunmur. Baxaq. Adbaad -ba -ad sözü ümumiyyətlə uzun tələffüz olunmur ə sonra baxaq. A variantına baxaq. Azuqa, azuqa. A uzun tələffüz olunur. Bizdən qapalı soruşur. A qapalı deyil, axı açıqdır. Füzuli, müsibət, qənimət. Doğru cavab B variantıdır. O birlərə baxaq yenə də. AB AB burada olmaz, çünki A də burada uzun tələffüz olunur. Asiman, mötəbər, mötəbər mütəbər. Bəli, mütəbərdə özün tərəfliz olunur, amma a və asimanda uzun tərəfliz olanlar adır, yəni açıqdır. E variantında daxili, xarici ramiz. Deməli nə oldu? E variantında olmaz. Çünki dediyim kimi E variantında daxili xarici ramiz. Burada uzun tərəfliz olanlar adır a, a hərfi düzgün tələffüz olunan. Doğru cavab bizdə B-dir. Füzuli müsibət və qənimət oldu. Belə dəyərli izləyicilər, ümid edirəm bəyənmiş olarsınız. Sağ olun, salamat qalın. Gələn dərslərdə, testlərdə görüşərik. Özünüzə də məqayət olun. Hələlik